Çünkü öyle dedim, ben onun hakkında çok eşitmişim. Ben de internette görmüşüm. Eyni zamanda ben de dünenler tədbirdə danışırıb, elə siyahının adını çəkincimi herkes deyib ki, siyah, hətta siyahının, onu da vurguluyum, əmsi oğlu Vasif Quliyev. Maması oğlu. Aha, Vasif Quliyev de qohumdular ha, ikisi de şəhid olurlar. Onun anası çıxdı çıxış elədi dünənki tədbirimizdə. O hanım özü etiraf elədi, dedi ki, mənim oğlum müharibə başlayan kimi şəhid olub. Baxmayaraq ki, ömrü vətənə xidmətdə keçibdir, uzun illər hərbi çeşdiyibdir. 14 hərbidir, 14 hərbidir, bambaşqadır, 2 metr boyu var. Dedi, mənim oğlum dedi hərbi çeşdiyibdir, müharibə başlayan kimi şəhid olub. Amma dedi, siyahımın əziyyətini itirmək olmaz. Siyahımın yanlısı daha güclü yandırır adamı. Çünki o oğlun biləyini yetişəsi ki, yıxa bilmirdi. Elə çəkilir atasının başının arxasında. Onun müslümanların hər bir müslüman biri gitti. Diversant onu 2 saat saxlayıb, onun qolunu yaralamaqla yıxıb. Dedi 2 saatda sağ qolundan 2 dəqiqə boğdum, öldürdüm onu. Sağ olun, hoşum. Minnətdarım hamımıza. Tüm şehit ailelerine, şehit anasına, baş ayarlarına. Biz size minnettarız. Rəhmət eləsin. Yerlere yattıkları məkan, cennet məkan olsun. Amin inşallah. Hamısı bizim balamızdır. Tək mənim balam yok, tək sizin balanız yok. Şehitlerin hamısı, yarası hamımızdır. Allah hər kəsə də səbir versin. Və siyahın haqqında elə mədbirən onlarda olarkən, gəldiyim günüm hətta, ailəri tam dərindən tanımasam da, mən o siyahının otağına qapıdan yerə kimi ziyarət elədim. Onun o şəkilləri, danışan şəkillər var. Qaydası döyüşübə gedir. Gələm, yazıb, əhvim çox gözəldir. Danışan şəkillər, bəzən bax belə şəhidlərin şəkillərinə baxanda onların gözləri deyil hər şey. Şəkil danışmasa da, sən onun gözünə baxanda onun o içindəki nuru sənin ürəyinə elə bir sevgi salır ki, yazmadan mənə bilmirsən. Elə həmin gecə bir şeir yazmışdım, növbəti kitabımızda yer alacaq inşallah siyahım haqqında. Dəmir bilək siyahim. Siyahim adın ilə gözümə nur verirdi. Attığın hər addımda qəlbə qürur verirdi. Sən vətənin mərd oğlu, yenilməz biləyidin. Sən ananın nəfəsi, ölümən ürəyidin. Dəmir yumruq dedilər, ey dağların qartalı, şəhid olub düşmüsən, indi bizdən aralı. Düzdür, gürur yerim sən, fəxr edirəm adınla, amma dözə bilmirəm, yaşayıram acınla. 30 illik ömrünü fəda etdin vətənə, 202 verdin sən o yanı düşmənə. Qəhrəmanlıq dastanın dildən dilə dolaşır, adın sərhəd tanımır, soranın evlər aşır. Gəl ay oğul, evimin, ocağımın közüydün. Gəl ay oğul, ananın hər kəlməsi sözüydün. Gəl ömrümün boranı yaza dönüb gül açsın. Gəl gülüşün ömrümə yenə şəfəq esasın. Gəl gülüşün ömrümə yenə şəfəq esasın. Allah sənə çox sağ olun, Nesmaya xanım. Əziyyətiniz çoxdur. İki körpə uşaqla. Sizin bu əziyyətiniz unudulan əziyyət deyil. Var olasınız. Qardaşın övladı haqqında mən indi bildim, nə biləm. Amma ona elə heç milli qəhrəman. Milli qəhrəman. Mən bir besamaq anaya, şəhid anasıyam. Amma hər kəsin haqqı gərək tapdalanmasın. Elə əslində hamısı milli qəhrəmandılar. Xalq milli qəhrəmandı, qızım. Hə, hamısı eylədi. 44 günlük müharibədə Şuşaya qədər gedib bu igid. Nə cürədə döyüşüb, nə cürədə ermənin boğazın üzü əli ilə. Öz bıçağın ağzı videoları belə var. Hə, qanına bulaşmışdı. Ermənin qanıncılardı. Mənim silahıma onun qanı bulaşmasın. Hər oğlun Yox, yox, İnşallah ki, aidiyyat qurumlar da, inşallah lazımi orqanlar da bu məsələyə ciddi yanaşar və o atayı anaya zaten bundan sonra övladı qaytar verə bilməyəcəklər. Bara adlarını, titullarını... Subar idi, övladı. Subar, subar, onu belə. 30 yaşı var, deyə evlənmədi. Hər şeyini hazır edir. İndi onun ocağını anasını təşkilatmış.
sata bilmemiş kalmıştı. Dedim ben, bilinmiş bize demedi. Bilinmeye gelmedi. 4 aydan beri 10 gün hapis kaldı. Bizi soğuttu yüzünden beri. Ben görüşürdüm ama çıkırdım buraya gelip geçse görüşürdüm. Dedim anan gelmezse deri getirme. Kardeş uşaklar var. Dedim onlar gelmezse. Dedi hiç kim getirme. Gel çıkıp görüşe, görüşe gelin. Neyse bu herbiye yorulan olmadı. Işte, herbinin sirrini evde deyildi. 2 ay Orhan Gül təlime gittiler. Gelirdi, yürürdü, otururdu divanda, yanında altında ve kılçasının altında sordu. Orhan dur çöreğini ye, duracak. Orhan dur çöreğini ye, duracak. Özünden sonra bildi ki bu 2 ay təlimde oldu. Barış dini, hele işgiyaz adam eğilir, uşaq da öldü, təmiz sigaret çekildi. O təlime göre. Orada bunu general deyib, bax belə tədbirdə, general Mahis Bərxudarovun otağında. Orada o 2 aydır çəkdiyi siqaret də tərk etmişdi. Niyə? Qaçış olub, bunlara təlim keçirmişdi. Qaçışda geri qalmışdı. Həmişə də Mahis Bərxudarov tədbirində deyir ki, Orxan çox fərəsətli, çox iqid oğlandı. Sağ olsunlar hərbiçiləri də. Hər vaxt bu 44 günlük müharibəyə qədər elə olurdu ayda 2-3 dəfə gəlirdi. General hərbiçiləri göndərirdi ki, gedin görün ananın qapısında nə iş var, nəyə ehtiyacı var. Görürdüm qapı döyüldü, gəlin, otururdum o həyətdəki stolda, otururlar yanımda. Gəlin çarzat gətirirdi, çörək yemirdilər. Deyirdilər ki, ana bizi general göndərir, nə işim var. Deyirdim sizə mən ana qurban var, mənim ayrı bir işim yoxdur, deyib işinə baxmıram. Bu həyəti, bacanı mən saxlayıram. Axı bir görməli işim yoxdur ki, sizə deyəm. Çay içirdilər, hə, biraz söhbətləşirdilər, özümü öldürürdüm ki, çörək yiyin. Otururdular çörəyə, dedilər, komanda gəlir, Allah, loxması qaldı onların yarımçıq, elə bir ürəyimə tikan var, deyib tikan. Ki onlar niyə çörəyin axıra kimi yiyə bilməzlər. İndi hesablar çoxdur, hey, qarqıq çoxdur. Balanın sözü yaddan çıxandı, yaddan. Allah səbir versin hər birimizə və Allah kömək olsun. Var olun. Bugün burada bir şəhidimizin də ailəsi üzvü iştirak edir. Cəmilli Şakir Arifoğlu. Şakir haqqında elə onun doğmasından bir neçə kəlmə eşidək. Daha sonra da mən Şakirə həsr elədiyim. Şeiri səsləndirin. Şakirdə mənim Cənnətin Sakinləri kitabında yer alıb. Buyurun, biz sizi dinləyik. Əvvəla Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məqamları ucadır. Yerləri cənnət də onsuz da. Onun da məqamları daha da uca olsun. İnşallah Allah bizə də onların yanında yer qismət eləyər. Bu dünyadan uzaq olan yanına gitmək nəsibimiz olar. Şakir haqqında o qədər şey danışa bilərəm, yəni saatlarla. Mən onun həyat yoldaşıyam, üzr istəyən böyüklərdən. Şakir bütün bir çox şəhidlərdən fərqli olaraq müharibədən sonra şəhid olub. Tanklar Şuşadan qayıdarkən, tankın aşması nəticəsində altında qalaraq şəhid olmuşdu. Özünə əlavə 2 dənə bir əsgərinin bir damatəsinin həyatını qurtarıb, Mahisinin uşağı azarlı olduğunu üçün özü də azarlı idi. Özü də qrip olmuşdu, gəlmək istəyirdi və dedi ki, gələcəm. Amma o uşağın həkim aparsın deyə ona icazə verib ki, sən ged. Bir də yolda gedəndə əsgər deyib ki, üşüyürəm komandir. Deyib ki, gəl, sən mənim yerimdə otur. Əsgərinin oturub bunun yerində, bu düşüb çıxıb tankın üstünə. Həmən əsgər saldı. Amma mərd, igid, qorxmaz. İnanırsınız ki, o üzr istəyirəm yenə dönədən uşaqlar, böyüklərimizdə. O, mənim ikinci oğlum, o gizli kursundaydı olanda. O insan o uşağı görmədi. Ancaq insan nə qədər vətənə bağlı olar, insan nə qədər sözə bilmirəm hələ də ki, yəni hər şeydən çox, hər şeydən çox yəni vətəni sevdim. Onlar seçilib mən, qızlar. Hamısı seçilib. Yəni də Allah bütün şəhidlərimizə rəhmət etsin. Amin. Həqiqətən də Dəmirov Sahin haqqında da çox eşitmişəm, çox. Onun komandiri Qulyev Şəhriyar, o yəni tanışdı. Onun sayəsində tanışam onu. Həqiqətən də dəmir biləkli insan olur. Sağ olun. Allah sizə də səbir versin. İki oğlun bayrağa sarılır ata deyə. Amansız müharibə səni aldı deyə.
vermədi körpələrin böyüyə, onlar həsrət qalıbdır səndə olan sevgiyə. Gəl şəhidim, bu həyat sənsiz yaşanmaz inan, gəl bizə sən lazımsan hər saniyə, hər bir an. Gəl ömrümün yenidən çiçək atsın günləri, gəl yoldaşım, yaşayaq birgə gözəl günləri. Şəhidliyin məqamı çox ucadır deyirlər, yaşayanlar həyatı bir cəhənnəm bilirlər. Nəyimə lazım axı sən olmayan bu həyat, sən idin arzuların, səndin həyata qalan. İndi sənsiz yarımdır həyatımın hər anı, kəş qatara biləydim sənlə olan zamanı, sən şəhid olmayaydın, sönməyəydi ocağım. İndi sənsiz buz kəsib, bu sevgisiz otağım. İndi sənsiz buz kəsib, bu sevgisiz otağım. Allah sizə də səbir versin. Hər birinizə bir daha təşəkkür edirəm, dəyərli vaxtınızdan ayırdınız. Bugün də qatını qəbul edir, çox sağlıqla iştirak edirsiniz və bu tədbiri ərsəyə gəlməsində əziyyəti olan gənclər evinin nümayəndələrinə təşəkkür edirəm, başda rəhbərlik olmaqla. Bizim yazdığım kitabların təqdimatını Beyləqan və Füzuli rayonlarında təşkil edən Arzu Məlimə təşəkkürümü bildirirəm. Sağ olun, bizim borcumuzdur şəhərdə. Bir ömür biz çalışsaq da şəhidlərin borcundan çalışmalıyıq. Son olaraq sözü Arzu Məlimə verəcəm və tədbirimizi yekunlaşdırsın özü. Sonda siz bu tarafda qeyd elədiniz. Yəni, mən də sonda Arzu Məlimə dağıtmaqdan əvvəl onu demək istəyirəm ki, Arzu Məlimdən fikrini yekunlaşdırsın və mən hər birinizi Füzuli Tarix Yaşınaslıq Müzeyinə dəvət edirəm. Orada da tədbirimizin həm davamı olaraq, həm də şəhidlərimiz haqqında hazırlanmış bu şəhidlə tanış ola bilərsiniz. Çox sağ olun. Allah hər birinizdə şəhidlər uğrunda əziyyət çəkən, onlar üçün, onların xatirələrini əvəzləşdirməyə çalışan hər kəsdən razı olsun. Və mən son olaraq tədbirimizi yekunlaşdırmamışdan əvvəl burada gördüyünüz kitablar haqqında da qısa qısa məlumat vermək istəyirəm. Əksəriyyətində şeirlərimi səsləndirdim və bir neçəsində artıq şəhidlərinin evində, şəhidlərinin köşəsində var. İlk öncə unutmadığı şəhidin üç ciddi kitabı ərsəyə gətirdim. Mən əksəriyyətli sanırsınız, sadə bir vətəndaşım. Evim eşimdə də yoxdur, heç yerdə də işləmirəm. İki qoyma uşağımdan bayaq hanımı bir necə də vurulmadım. Şəhidlərimizi yaşatmağa çalışıram və bu kitabların ərsəyə gəlməsində heç bir dövlət qurumunun, heç bir təşkilatın, heç kəsin zərrə qədər olsun dəstəyi olmuyor. Və onların dəstəyi olmadan mən bu qədər əziyyətə çəkmişəm, bundan sonra da çəkəcəm. Çox təəssüflər edirəm ki, bəzən mən şəhidlərlə bağlı haradasa bir tədbir keçirmək istəyəndə və yaxud da ki, kitablarla bağlı şəhid ailələrlə bağlı nəsə bir iş görmək istəyəndə mənim qabağıma dövlət qurumları geç sponsor tap eləsin. Sənin yoxundur, nəyə eləyirsən, nəyə lazımdır. Mən eləməsəm. Siz bugün burada iştirak eləməsəz. Bax, o şəhidlərinin şəkillərini sinəmizə, bağımıza basıb gətirməsəydiniz. Çoxsunu bu şəhidlərdən xəbər olmazdı. Bir, bölgədə yaşamağınıza baxmayaraq, bir ölkədə yaşamağınıza baxmayaraq tanımadığımız o qədər şəhidlər var ki, valla bəzən qalq bir qonşumuzu belə dərindən tanıya bilmirik. Qaldı ki, üç min şəhidi tanıyıb və onları tanıtmağa çalışmaq. Mənim yoldaşım da iş adamı deyil. Fəhlə maaşınla üç ciddi unutmadıq şəhidin kitabını tam təmənnasız nəşr elətdirmişəm və elə ilk verdiyim ailələrdən biri də Orxan Həmidovun ailəsi olmuşdu. Burada şəhidlərimizin şəkilləri də var. Daha sonra Zirvəyə Ucalanlar kitabını nəşr elətdirdim və Zirvəyə Ucalanlar kitabında siz vərək-vərək çevirərsiniz şəkillərini çəkənlər. Hər səhifədə şəhidlərimizin şəkilləri var. Bölgəsindən, elindən, tarixindən aslı olmayaraq bütün şəhidlərimizə yer ayırmışam. Və eyni zamanda bütün kitablarımda da yer ayırıram. Çünki bayaq çox gözəl bir söz işlətdi. Anam vətən varsa, iqidi var, iqidi varsa vətəni var.
ilindən, tarixindən asılı olmayaraq hər şəhid bu vətən üçün canını fəda edib. Hər şəhidin ailəsi yanır, hər şəhidin. 92-də gedib qayıtmayan şəhidlərimiz var, bu dəqiqənin özündə də ailəsinin gözləri yoldadır. Elə onlardan biri də Kamran Orucovdu, Qubada olan şəhidimdir. Gedib 92-də İç Qarabağ döyüşlərindən qayıtmayıb, bacısı oğlu Salih Nuriyev də vətən müharibəsində gedib. Mən əlavə nə var istəyirəm, İsmir Ağam, üzr istəyirəm sizə. Beyləqan Rahim Peyğəmbər ziyarət gəlindən şəhidlər xiyamanımız var. Orada 14 naməlum şəhid var. Getmişəm, baxmışam da onlara. Hələ də 14 naməlum şəhidimiz orada qalır. Var, var, var. Getmişəm. Yəni, valideynlər... Orada qurban kəsiblər, bizi də dəvət edirlər. Gəlirlər, mən də getmişəm. Bəli, valideynləri xəbərsiniz. Ana söz. 93-cü, 94-cü illərdə şəhid olurlar. Gətirdilər, gətirib orada dəfn olurlar. O vaxtda biraz nizamlı ordumuz yox idi. Yox, yox. Dövlətin yəni sərin dağılmış bir vaxt idi. Respublikamız sərbəst ayaqlar üstə dayanmamışdı. Belə bir dövrdə elə şəhidlərimiz var ki, onların şəkillərini belə yoxdur ki, kitaba salın. Abidələrin üstündən şəkil çəkin. Mən öz yaşadığım kənddə belə özümündür. Nəsirov Paşa İbrahimov axtarırıq. Bir məzar daşı yoxdur. Bu 44 günlük müharibədə nə məlum şəhid olmadı? Var çoxu? Var, var. Çox, çox. Bu, ondan bəri getmişdik Peyğəmbərə, ona görə deyilə görür. Yox, bizim şəhidlər xiyabanımızda yoxdur. Yox. Amma onların da analizləri götürülübdür, araşdırılır. İnşallah tapılar. Mən Peyğəmbərdə görmüşəm bunları. Bundan əlavə bizim İslam dinindən yox, yəni müsəlman yox, xristiyan olan şəhidlərimiz də var. Başqa ölkələrdən olan şəhidlər. Başqa ölkələrdən. Bu mənə gəlmir. Yox, elə burada yaşayanlar da var. Məsələn, Rus vətəndaşı var. Burada yaşayıblar, Bakıda yaşayıblar, gediblər cəbhəyə, orada şəhidlər. Onlar da bizim vətəni qorumaq üçün canlı. Azərbaycan torpaqları. Azərbaycan vətəndaşı. Yox, xarici vətəndaşdır, amma o da Azərbaycan torpaqlarının azadlığı uğrunda gəlib döyüşüblər, şəhid oldular. Və daha sonra növbəli kitablarından, kitablarından biri Cənnətin sakinləri oldu ki, bu kitabda da eyni bölgəsindən asılı olmayaraq bütün şəhidlərimizə yer ayırdım. Səmaya məktublar bizim şəhidlərimizin və ailələrinin yarım qalan arzuları oldu. Bu, digər kitablarından fərqli bir kitabdır. Burada biz yarım qalan arzularımızı məktub şəklində yazıb, səmalarına, şəhidlərinizə göndərməyə çalışdıq ki, bilirəm ki, hər bir sətrini yazanda o şəhidlərin ruhu məni izləyirdi və hər sətrindən də bilirəm ki, o şəhidlərimizin bu kitabdan xəbəri var. Hər birinin ruhu şad olsun. Ən sonuncu kitabım bu olub və yeni kitabda çatdan gəlir. Onun haqqında da məlumat verəcəm. Burada Mingəçevirin 9 şəhidi yer alıb, Mingəçevir şəhid analarının istəyi ilə çap elətdirmişəm. Mingəçevir şəhidləri kitabında Pərvin, Əzəli, Alim, Məhiyyəddin, Məhəmməd, Niyazi, Emir və Adil. 9 Mingəçevir şəhidi yer alıb bu kitabda, onların həyatından bəhs eləmişəm. Və burada gördüyünüz iki fərqli kitabım var. Bu kitablar hər ikisi üzərində şəkilləri olan şəhidlərinin həyatından bəstəyir, fərqli kitablardır. İçi də tək onlara həsr olunubdur. Əli Heydər haqqında qısaca məlumat vermək istəyirəm. Əli Heydər üç bacının tək qardaşı idi. Əli Heydər nişanlı idi, toyuna hazırlaşırdı. Atası universitetdə oxuyarkən dünyasını dəyişmişdi və Əli Heydər ilə universitetdə oxuduğu vaxtından ailənin mülkünü çiyinlərinə götürmüşdü. Elə kitabın adını da oğul düşmən səfəridir. Ona görə qoymuşam ki, bizim oğullar düşmənə səfər oldular. Əli Heydər də düşmənin qarşısında sinəsini sipər edib Şuşaya qədər döyüşüb, 8-də şəhid olub.
üç bacının gözü yaşlı qalır və onun bəy otağı bu saat onun şəhidlik gülləsinə çevrilir. Mən onlarda olmuşam, o ananın göz yaşlarının şahidi olmuşam. Təsəvvür edin, sübh tezdən sübh namazından saat 7-dən onun anası otaqlarımız yan-yanaydı. Onun anası səsinə oyanırdım ki, otaqda girib için-için ağlayır şəkillərinə baxıb ki, bala, mən niyə ölmədim də? Mən niyə ölmədim, mən necə yaşayıram, mən necə nəfəs alıram, axı sənsiz. Və gecə hər kəs çəkilirdi, yatmağa gedirdi. Saat 1-də, 2-də o ananın çıxıqlarını eşidirdim ki, yenə girib otağa, yenə şəkillərə baxıb, özünü döyüb ağlayır ki, mən necə dözüm, mən necə dözüm. Necə dözüm, mənim evimdə bir dənə başı papaqlı qalmadı axı ayarlar, gələn qonağımın qabağına çıxıb qarşılasın. Allah səbir versin və dözülməz dərdlərdən də biri evin tək övladını edirməkdir. Rüfət Mustafayev Sümqayıqda evin yeganə övladı idi. 24 yaşında komandirlə birlikdə minəyə düşdü, vətən müharibəsində şahid oldu. Afət ananın dərdinin heç təsəllisi olmamaq. O anaya mən nə zaman zəng vururamsa, uşağımın məzarının yanındadır. Axşam saat 11-də zəng vururam, Afət ana haradasam, Rüfətin yanındayam. Xiyabanda demir, məzarlıqda demir, Rüfətin yanındayam. Sübh tezdən 8-də zəhv vuraram, Afət ana ne edirsin? Rüfətin yanında ayar, nə lazım desin, xanım? Deyirəm, sizə gələn var, ya sizə qonaq gələcək. Hə, gəlirəm bu saat. Gəlir evinə, gələnini, gedənini qarşılayır, yola salır, balasının adını çəkib qapıdan girənə, qulluğunu əsir, gəlir. Onlar gedəndən sonra yenə gedir oğlum məzara. Bir gündə bir ana necə dəfə qiyabana gedər, mən o ananın ayaqlarının evə getmədiyinin şahid olmuşam. Tədbirdən çıxmışam, hər kəs evinə qaçmağa tələsir. Biri deyir, nəvələr bizlədir, gözləyir. Biri deyir, uşaqlar gəlib bizlədir, gözləyir. O mənim yanımda sakitcə durur, boynunu bükür. Deyirəm ki, Afət analara gedirik. Evə getirsiniz, deyir, getirəm daha evə getirəm. Ayağı sürükləyə-sürükləyə yerinə bilirsiniz nədir? Onun gözləyəni yoxdur. Onun dərdinin təsəlli yeri yoxdur. Onun ürəyini, oğludanı yoxdur. Boş qalan divarlar üstünə-üstünə gəldi o anı. Və bu cür qadını indi görəsiniz, bir neçə ay sonra başım kitablara qarışmışdı. İlk dəfə oktyabrda qarışdı. Biz əlaqə saxlamışdıq, kitabı çıxardım və bir neçə ay sonra getdim. O mənim ocaqlayıb bağımına basanda almacaq sövdü düzmədir. Bir ana şan kimi necə əlimlər ilahi, bir ana quru nəfəsim qalıb sözü var. Ha, bax, mən o anada görürəm ki, onun qurunca nəfəsi qalıb. Heç yerdən də təsəllisi yox, daha tək mən onun bir tək o zaman görürəm ki, sifətində yanağı qaçır, bir bağlaca gülümsəyən təhər olur. Rüfətin adını kimsə çəkib, görürcə bax belə kitablarını mən gəzdirəndə. Onun adına bir şeir yazılanda, onun adına bir tədbir təşkil olunanda, ürəyi üzülür, hər dəfə ağlayır, amma onlar da olmasa deyir, yaşaya bilmərəm axı. Ən azından heç olmasa bilirəm ki, unudulmur. Çünki Rüfətin anasının atasından sonra onun məzarını ziyarət etməyə nə bacısı var, qardaşlar. Çünki biz bu gün Rüfəti tanımasaq, biz bu gün onun xatirələrini yaşatmasaq, yolunuz Sumqayıta düşəndə gedib qapısını açmasaq, o anadan atadan sonra Rüfətin məzarını ziyarət eləyib onu tanıtmağa başlayacaq.
Mən Afət Anaya söz vermişəm ki, nə qədər yaşadığım müddətdə, nə qədər nəfəsim gəlirsə, Rüfətə hər yerdə tanıdacam. Rüfətdən hər yerdə qürurla danışacam. 24 illik ömrünü vətənə qurban verdi və ananın, atanın tək ümid yeri bu vətən azadlığında torpaq altında yatırdı. Mən bir dəqiqə çıxmaq üçün, uşaqlarınızı soruşum. Və son olaraq Arzu müəllim çıxış eləsin. Sonra Rüfət haqqında bir dəqiqə şey səsləndirərəm. Bununla da tədbirimizi yetirəm. Arzu müəllim, buyurun. Çok sağ olun, teşekkür ederim. Ben bütün şehit anlarımı, şehit anlarımı, şehit kanları karşısında baş edeyim. Sağ olun. Allah size sevmek etsin, ben uzun danışmayacağım. Bir de bu tedbirin teşkiline göre Gülbahar Hanım'a, Esir Efendi'ne, Erdemiz Efendi'ne, Ezra Hanım'a öz teşekkür ederim. Sağ olun. Sağ olun. Deyirəm ki, ay bala, kəşri torun olaydı. Səndən bizə yadigar törpələrin qalaydı. Gözləri sənin kimi şirin-şirin baxaydı. Hərdən də ata deyib, o da çox darıxaydı. Gülüşündə görərdim səndəki təbəssümü, o bircə gülüş üçün verərdim o ömrünü. Səndən sonra səni də yaş adamın olaydı. Nəvələrin məhəbbəti bu qəlbimə dolaydı. Nəvələrin məhəbbəti bu qəlbimə dolaydı. Allah səbir versin. Səhər təşəkkür olsun. Sağ olun. Biz də təşəkkür edirik. Vaxtınız ayrıldı. Deyil, sürəcə gedirdim. Uşaqlar acıya. Sağ olun. Umarım təhdiq üçün başladı. Uşaqlar bir şey çəkdi də. Kollektiv şey çəkdirəcək. Bunları